Minatan batareya düşmən hücumlarının qarşısını alınmasının artilleri hazırlığı tapşırığı ilə fəaliyyətə başlamış. Bugün hal-hazırda Minatan batareya hücumların artilleri hazırlığı və hücumun artilleri dəstəyi dövründə düşmənin şəxsi heyətini, xeyli sayda canlı qüvvəsini, ön xəttə yerləşən artilleri və Minatan batareyalarını dəqiq ateşlə məhv etmişdir. Yaşasın Azərbaycan xalqı, yaşasın Ali Başkomandan, Qarabağ Azərbaycandır. Biz de öz növbəmizdə 120 Minatan batareya kimi düşmənin postlarını, mövqelərini, dayaq mərtəqələrini, hətta yük maşınlarını sıradan çıxardırır. Biz əminik ki, Azərbaycanın işğalda olan son qarşı torpağını azad edilənə qədər Azərbaycan ordusu dayanmayacaq. Eşk olsun Azərbaycan ordusuna, eşk olsun Azərbaycan xalqına, Qarabağ Azərbaycandır.